A dediğim A beraberdir 6 üstünde 1 plus M vur 5 üstünde M plus K. M ve K natural ədədlərdir. Ədədin sadə bölənlərinin sayı K'dır. Sadə vurğularının sayı isə 11 olarsa natural bölənlərinin sayını tapın. Baxaq, ifadəni sadələşdirək. 6 ədədi sadə vurğularına ayrılmamış şəkildə verilmişdir. 6-nın əvəzinə yazıram. 2 üstündə 1 plus M vurulsun 3 üstündə 1 plus M. 5 ədədi zaten sadədir. M plus K olaraq qeyd edək. Sadə bölənlərinin sayı K'dır. Sadə böləni 3-də nədir? Və deməli, K 3-ə bərabərdir. K bərabərdir 3. Sadə vurğularının sayı 11 olarsa, sadə vurğuların sayı 11-dirsə, deməli, 1 üstə gəl M, üstə gəl 1 üstə gəl M, üstə gəl M üstə gəl K bərabərdir 11 olmalıdır. Və burada K-nın 3 olduğunu bildiyimiz üçün hesaba baxaq. 3M üstə gəlsin 1, 2, 2-nin üstünə 3, 5, bərabərdir 11. Deməli, bura 6 olacaq. M də bərabərdir 2. K-nı 3, M-i də 2 tapdıq. Bizdən natural bölənlərin sayını istəyir. Natural bölənlərin sayını taparkən, əgər ədədimizi biraz düzəltsək, 1 üstə gəlinsin 2, 3. 3 üstündə 1 üstə gəlinsin 2, 3. Və 5 üstündə 2 üstə gəlinsin 3, 5. Natural bölənlərin sayını taparkən verilən sadə ədədlərin, sadə bölənlərin qüvvətlərinin üzərinə 1 əlavə edib hasilləri tapırıq. Yəni 3 üstə gəl 1 vurulsun, 3 üstə gəl 1 vur, 5 üstə gəl 1 bərabərdir 4 vur, 4 vurulsun, 6. 24-ü də 4-ə vursaq, cavab 96. Deməli, natural bölənlərin sayı 96 ədəd olacaqdır. Doğru cavabımız 96.